Qarabağın səsi, musiqi ilə könüllərə yol alan canlı görüş. Şair İxtiyar Dönməz və Ülviyə Qasımovanın təqdimatında yayımlanan Qarabağın səsi musiqili proqramı Qarabağın zəngin musiqi irsini və söz sənətini bütün dünyaya çatdıracaq. Proqramda bölgəmizin sevilən xanəndələri, müğənniləri, musiqiçiləri və saz söz adamları Xarı Bülbül ansamblının müşayiəti ilə bir araya gələrək tamaşaçılara unudulmaz musiqi anları bəxş edəcəklər. Qarabağın nəfəsi, muğamın sehri və sazın ecazkar səsini bir arada yaşamaq üçün bizi izləyin. Hər həftənin bazar ertəsi saat 22:00-da canlı yayımda Qarabağın səsi YouTube kanalında Qarabağdan dünyaya ucalan səsə siz də qoşulun. Axşamınız xeyir olsun. Xoş gördük hər birinizi yenidən Qarabağın səsi verilişində. Bugün də, bu həftə də hər zamanki kimi çox gözəl qonaqlar dəvət eləmişik. Biri-birindən gözəl səslərə malik olan müğənnilərimizlə, qonaqlarımızla qarşınıza gəlmişik. Bir daha axşamınız xeyir olsun əziz izləyicilərimiz. Hər həftənin birinci günü saatlar 22:00 olanda bizim verilişi səbirsizliklə gözləyən izləyicilərimiz. Ülviyə xanımın sözünə qüvvət, bəli, bir-birindən maraqlı, bir-birindən gözəl səsə malik olan müğənnilərlə, xanəndələrlə sizlərin görüşünüzə gəlmişik. İlk öncə qonağımızı təqdimat etməmişdən öncə baş sponsorumuz Alsım Mol Ticarət Mərkəzinin rəhbərliyinə dərin təşəkkürümüzü bildirir. Hacı Faiq qardaşımız da Ağdam Ağcabədi yolunun üstündə, Şərəfxanlı kənd ərazisində orta məktəblə üzbəüz gözəl bir məkanda yerləşən Alsım Mol Ticarət Mərkəzinin rəhbərliyinə dərin təşəkkürümüzü bildirir. Və növbəti sponsorumuz Ağcabədi rayonunun Kəhrizli kənd ərazisində yerləşən gözəl məkan, ay işığı ailəvi istirahət mərkəzinin rəhbərinə dərin təşəkkürümüzü bildiririk. Bizim üçün belə bir gözəl çəkiliş üçün şərait yaradıbdır və Anar qardaşımız xüsusilə də təşəkkürümüzü bildirir. Və əlbəttə ki, hər zaman öz peşəkar ifaları ilə sizləri sevindirən, gözəl musiqiləri ifa edən Xarı Bülbül ansamblının bədi rəhbəri Rüfət Bayramov başda olmaqla gözəl ansamblı da salamlayıram. Xarı Bülbül ansamblına eşq olsun deyirəm və verilişimizin ilk qonağını dəvət edirəm. Vokalçılar üzrə Respublika birincisi, müsabiqələr laureatçısı Mirhəsən Ağcabədili dəvət edirik. Azərbaycanım, anam doğma vətənim sən
Mirhəsən müəllim, möhtəşəm. Möhtəşəm bir ifadə edirəm. Çox sağ olun. Bir daha xoş gəlmisiniz. Buyurun, əyləşin. Xoş gördük. Mən də sizi təbrik edirəm İxtiyar müəllim. Yeni verilişinizin açılışı münasibəti ilə mən sizdə ilk qonağam, ilk dəfə gəlirəm və sizə uzun ömür, can sağlığı, sizə də həmçinin verilişinizin də axarlı olmağını arzulayıram. Təşəkkür edirik. Təşəkkür Çox sağ olun. edirəm. Xoş gəlmisiniz Mirhəsən və növbəti qonağımızı dəvət etsin Ülviyə xanım. Növbəti qonağımız Səxavət Məmmədov davamçısı. Hər kəsin sevimlisi Hafiz Ağcabəddilini dəvət edirəm. Sağ olun İxtiyar müəllim. Mən də hər kəs salamlayıram. Minnətdaram dəvətinizə görə. Təşəkkür edirəm. Allah sizə var eləsin. Xoş gəlmisiniz Hafiz müəllim və tamaşaçıların istəyi ilə sizi dəvət etdim. Buyurun. Sevdim sen bana sevmeyi öğrettin. Sevdim sen bana sevmeyi öğrettin. Öğretebilirsen unutmak öğret. Ben sanını da bilmirəm axı. Ben sanını da bilmirəm axı. Ah sevdim, sen bana unutmaq öğret. Ne güzel gülür sana ay balam, gülmeyene var. Ne güzel gülür sen gülmeyene var. Bu derdin alacı bilmeyene var. Ay zalimin kızı ölme asandır, ölmeyen var. Ölme asandır, ölmeyen var. Sevdim sen beni, unutma dayanmana. Ay zalimin. Doğdu zərurətdən mütləq təsadüf. Sən çıxdın qarşıma, bilmədim kimsən. Sevgini görəndən sonra anladım, sən mənim ən gözəl təsadüfümsən. Mən ki inanmırdım təsadüflərə. Səninlə dəyişdim bax birdən-birə. Götürüb qələmi yazdım hər yerə. Sən mənim ən gözəl təsadüfümsən. Bir ana balasın bəslədiyi tək. Ömrü bitmiş
ömür dilədiyi tək. Qaranquş baharı gözlədiyi tək. Səni gözləyəcəyəm gələnə kimi. Sən mənə sevirəm deyənə kimi. Göydə günəş sönsə, ay zülmət olsa, hamını yox edən fəlakət olsa, dünya sona yetsə, qiyamət olsa, səni gözləyəcəyəm gələnə kimi. Sən mənə sevirəm deyənə kimi. Odlama kalbimi, odlu bakışlar. Odlama kalbimi, odlu bakışlar. Söndürebilmezden karlayakmışlar. Bağışla, gözlerim beni bağışla. Bağışla gözlerim beni bağışla. Herkesin öz yaşkı, öz kısmeti var. Ne sen günahkarsan, ne ben günahkar. Sən səfər adamı, mən uzun yolam. Həsrəti bir çimdi, sevinci bolam. Ay Hafiz müəllim, əgər ki ayrılıb gedəsi olsam, çəkə biləssənmi qəmi kədəri? Get, get biraz darıxım səndən ötəri. Hala çok cavansan, hala yorlusan aman ay. Hala çok cavansan, hala yorlusan, baharlısın, kuş kanadlısın. Ben yorgun piyada, sen sahtlısan. Eşkimi bir yerde tanımı karar. Ne sen günahkarsan, ne ben günahkar. Sevirsen sevme, sahtirsen sevirsen sevme, sahtirsen koy dile düşmesin muhabbetimiz. Vaxtında vaxtında dünyaya gelmişiz. Birimiz faizi, birimiz bahar. Ne sen günahkarsan, ne ben günahkar. Aman aman, aman aman, aman ayda. Sevirem temelde gülü çiçeği, yalanda ilk hatırlama. Sevirem temelde gülü çiçeği, yalanda ilk hatırlama. Acı yanarından daraltılayım.
Alayda Eşk olsun. Çox sağ ol. Hafız, təşəkkür Sağ edirik olun, gözəl teşekkür ifaya ederim, görə. var olasınız. Və növbəti qonağımızı Ülviyə xanım təqdimat etsin, buyursun. Növbəti qonağımız Avaz Muğam müsahibəsinin Grand Prix mükafatçısı Ləman Məmmədovanı dəvət edirik. Çox sağ ol Ləman xanım. Təşəkkür edirik. Gözəl ifa, sizin kimi gənclər həqiqətən də sözün əsl mənasında belə deyək də, belə ifalar edəndə bizim də ürəyimiz açılır. Müğənni xanəndələr var ki, xanəndələr yox, müğənnilər var ki, bayağı mahnılarla belə deyək də
artıq cəmaət diksinibdir o mahnılardan, o verilişlərə baxmaqdan, o toyxanalarda. Amma belə bir gözəl mahnılar, təsniflər ifa edəndə həqiqətən də bizim ürəyimiz açılır. Bir daha xoş gəlmisiniz deyirik. Çox sağ olun, mən də sizi salamlayıram. Verilişiniz də xeyirli uğurlu olsun, inşallah daim olsun. Buradan Əhəd müəllimi də salamlayıram. Əziyyəti üstümüzdə çox olub, var olsun, minnətdaram. Sizin müəlliminiz Əhəd Təhməzov. Biz də salamlayırıq Əhəd müəllimi, gözəl tələbələri hər bir zaman respublikamızda müəyyən belə deyək də müsabiqələrdə, bir çox müsabiqələrdə təmsil edibdir bizim Ağcabədimizi. Təşəkkürümüzü bildiririk və bir daha xoş gəlmisiniz deyirik. Mən də öncə qonaqlarımızı salamlayıram. Hafiz, xoş gördük. Sizi Ləman, xoş gördük. İxtiyar müəllim, sizin sözünüzə qüvvət olsun. Bugünkü gündə bayağı mahnıları oxuyanlar çoxdur. Mən məsəl üçün, necə deyim də, elə çox toylara getmirəm. Müəyyən insanlar var ki, onların toylarına gedərəm, dəvət aldığım toylara gedirəm. Demirəm, toylara dəvət alıram, sadəcə özüm getmirəm. Çünki oxunan mahnılar bugünkü gündə qulağa xoş gəlmir. Mən şəxsən bir sənət adamı kimi sevmirəm, bəyənmirəm. Kimlərsə durur, üzr istəyirəm, efir mədəniyyəti olmayanlar, səhnə danışığı olmayanlar, davranışı olmayanlar danışırlar. Necə deyim, efirdə çıxırlar, belə elə şeylər eləyirlər. Ancaq özlərini göstərirlər. Sənətdən xəbərləri yoxdur bu insanların. Vallah, Hafiz, düz deyirəm, vallah. Yəni, Hafizi mən uşaqlıqdan tanıyıram. Hafiz mənim üçün dəyərlidir, əzizdir. Artıq biz 10-15 ildir ki, biz bir yerdəyik. Nəcibə xanım da, Ləman xanımı da uşaqlıqdan tanıyıram. Mən ömrüm boyu, mən bayağı mahnı oxumamışım. Mən Mir Həsən bayağı mahnı oxumamışım. Bayağı mahnı oxumadığına görə sizi bura çağırmışıq. Təşəkkür edirəm, İxtiyar müəllim. var Və olasınız. sizin hansı məktəbi bitirmisiniz? O haqda da bir iki kəlmə deyəydiniz. Mən özüm birinci Məhbə müəllim Əliyeva, mənim Şuşalı qızı, Bəşər qızı. Mən onu birinci məni büxtələşdirən, məni necə deyim, üzə çıxardan Məhbə xanım Əliyeva olmuşdu. Buradan Məhbə xanımı salamlayıram. Bilirsiniz, o gözəl müəllim, gözəl kamança müəlliməsidir. Həm də gözəl bəstəkardır. Sizin, bəli, dirijordur, xor dirijordur və xor əsərləri, sizin mahnınız var, sözləriniz var idi. Bəli, xüsusi təyinatlar mahnısı. Ya bir də Xan kəndinə yazılan. Bəli, Xan kəndinə. O mahnını da mən sevirəm, xoşlayıram və bir mahnı var idi, sizin şeiriniz deyəsən, o da var idi. Ona bəstələnir hal-hazırda mahnı, mən onu ifa eləyəcəm deyəsən. Hə, sürpriz olsun da demə. Da dedim, qoy qalsın. Hə, demə. Mahnının adını deməyəcəm, amma bir mahnı gəlir, inşallah Allahın köməkliyi ilə. Hə, yəni mən ilk dəfə Əliyeva Məhbubə məni büxtələşdirib, səhnələrə çıxartdırıb və mən sonra Asiya Zeynalov Musiqi Kollecinə qəbul olmuşam. Mən özüm Respublika birincisi olmuşam, dəfələrlə 3 dəfə. Türkiyədə 15 ölkə arasında birincilik qazanmışam. Ay maşallah. Təşəkkür edirəm. Yəni necə deyim də, deyir o zərgədrin zərgər bilər. Bəli, uğurların bol olsun Həsən. Uğurların bol olsun və Həsən istəyirdik ki, elə bir gözəl bir mahnı sizdən eşidək. Mən də ifa eləyərəm, onda Rəşid Behbudovdan repertuarından Alagöz mahnısını ifa eləyərəm. Buyur. Təşəkkür edirəm. Kiprikleri ohdu, qaşın kamandı, qaşın kamandı. Kiprikleri ohdu, qaşın kamandı, qaşın kamandır. Ay qız məndən üz döndər amandır. Gözəl məndən üz döndər amandır.
gözüm kaldı bu yollarda ana göz hasretinden her zaman hasretinden her zaman gözüm bu yollarda ana göz dediler ehdini danaya yar o dildan dediler ehdini danaya yar o dildan dedim ay hafız yalan olar ben inanmadım ben inanmadım dediler kış gelir gayet bu yoldan yağdı kar öttü yaz ben inanmadım o günden kalbimi təklir o günden kalbimi təklir sıksa da ya özüge bir gözeli salmaram ya da müqəssir sen oldun yarım dünyamda sonralar eşqə sen ben inanmadım o can ay kız senin ne bedendi ay kız senin ne bedendi kesilip yana teller kelaya el vardı kaç kelaya el vardı kaç gel buraya seteller senin o kara telleri senin o kara telleri ay kız teller gel buraya seteller ay kız teller gel buraya seteller Ahmanaklar var ucunda alma heyvanlar ucunda Ahmanaklar var ucunda alma heyvanlar ucunda El esketek yar ucunda kesilip yana teller El esketek yar ucunda düşüptür yana teller senin o kara telleri senin o kara telleri ay kız teller gel buraya seteller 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 Bravo. Teşekkür ederim, var olasınız. Möhtəşəm. Çok sağ olun, var olasınız. Səsinə qüvvət. Teşekkür ederim. Allah bu səsi qorusun Mirəsən. Var olasınız, çox sağ olun əzizim. İxtiyar müəllim, muğam elədim. Mən əslində vokal ifaçısıyam, bilirsiniz. Mən vokalistəm. Mən muğam oxuyan deyiləm, xanəndə deyiləm, xanəndələr. Allah canlarına dəyməsin. Mən sadəcə olaraq bu muğamı Hafiz ona görə oxudum, özün bilirsən də. Çox adam deyir ki, Mirhəsən muğam oxuya bilmir. Yox, mən muğam oxuya bilirəm. Rəşid Behbudova belə bir söz deyirmişlər ki, Rəşid Behbudov oxuyan deyil, o muğam ifa o eləyə bilmir. Rəşid Behbudov bir Bayatı Şiraz oxuyur ki, muğam oxuyanlar deyir ki, sağ qurban olum sən oxuma. Bizim sənətimiz ölər. İndi vokal ifaçısı hər şey oxuya bilər. Ancaq mən özüm oxumuram. Mən estrada, vokal, klassik ifalar, romanslar, ariyalar oxuyuram. Və buradan da hər birinizə dərin minnətdarlığımızı əziz ansambl var olasınız. Təşəkkür edirəm deyirəm. Çox sağ ol Həsən. Gözəl ifa. Sizin mən ifalarınızı tədbirlərdə görmüşdüm, rayonumuzda keçirilən tədbirlərdə və Məhbub müəllimə sizin haqqınızda geniş danışıbdır. Hətta ansambl Xara Bülbül Rüfət müəllim, Xaləddin müəllim sizin haqqında o qədər danışıblar ki, belə deyək də o dil ağza sığmır. İxtiyar müəllim, Mirhəsənin çoxlu kütləsi var. Mirhəsəni sevən o qədər insanlar var ki, maşallah olsun, nəinki rayonumuzda, elə bütün rayonlarda Mirhəsəni sevib izləyirlər.
Çox sağ olun, təşəkkür edirəm. Bəli, qeyd elədiniz Rüfət müəllim, Xalədin müəllim. Mən tadım balacalığımdan Rüfət müəllimin, Xalədin müəllimin, Valeh müəllimin yanında olmuşam. Onların yanında, onlardan bəhrələnmişəm. Həqiqətən onlar bir mənalı olaraq həqiqətən sözün əsl mənasında Rüfət müəllim, Xalədin müəllim sənətkarsız, digər ansamblın üzvləri, sizləri də salamlayıram, var olasınız. Sizin də qeyd elədiyiniz kimi, bəli, Ağdamda bilirsiniz, mən çox tədbirlərdə oluram. Sizlə də birlikdə tədbirdə olmuşduq, Şükür müəllimin tədbirində. Buradan Şükür müəllimi də salamlayıram, gözəl rəqs müəllimi. Hər birinizə dərin minnətdarlığımı bildirirəm, var olasınız. Həsən, Valeh müəllimin adını çəkdiniz. Siz nə bildiniz ki, gələn verilişimizin qonağı Valeh müəllimdir? Belə bir söz deyim də, İxtiyar müəllim, yox, qoy belə bir söz deyim. Valeh müəllim elə bir sənətkardır, elə bir sənətçidir, elə bir gözəl pedaqoq, elə bir gözəl müəllimdir ki, Valeh müəllimin, nətər deyim, özü olmadığı yerdə onun sözü hər zaman, sözün əsl mənasında, yaxşı mənasında dillərdə gəzir. Yəni ki, zəhmət gəlir, bax, mən onu sizə dedim, bizim verilişdə iştirak etmək üçün bizim dəyərli sənətçi dostlarımız zəhmət edirlər Ülviyə xanıma, mənə, Xarı Bülbül ansamblının üzvlərinə ki, bu veriliş çıxmağa, amma biz deyirik, elə bilirlər, bəs indi ola bilər ki, doğru olmadı, amma həqiqətən elədir ki, biz deyirik ki, vallahi hələ 2-3 verilişimizin qonaqları var, artıq yazılıbdır, amma qeydiyyata alırıq, növbəti verilişlərdə çəkməyəcək. Amma Valeh müəllim, belə deyək də, açılışda zəng etdi ki, açılışda Məhbə müəllimə, onda bizim qonağımız idi, açılışda zəng etdi, telefon vasitəsilə xeyir-dua verdi və dedi ki, şair, inşallah növbəti verilişlərdə gəlib sizin qonağınız olacam. Və elə o deyəndə artıq yazdım, o gəldi, düşdü açılışdan qabaq, çünki bizim verilişimizin artıq anonsları gedirdi. Valeh müəllim onda qeydiyyata almışıq, gələn həftə onun növbəsidir. Ülviyə xanım, ansambla bəlkə bir... Bəli, istəyirəm ki, ansamblımıza söz verək. Ansamblımızdan hər zamanki kimi möhtəşəm bir ifa eşidəcəyik. Rüfət müəllim, buyurun.
Bayramov başda olmaqla bütün Xarı Bülbül ansamblının hər birinə ayrı-ayrılıqda təşəkkürümüzü bildiririk. Çox sağ olun, var olun deyirik. Əlbəttə ki, mən bir daha gələn qonaqlarımıza Çox sağ olun Ülviyə xanım. Mən də sizin sözünüzə qüvvət, Xarı Bülbül ansamblına dərin təşəkkürümüzü bildiririk. Gözəl, möhtəşəm, peşəkar ifaya görə və bu günləri bizim dəvətimizi qəbul edib verilişimizdə gələn qonaqların hər birinə ayrı-ayrılıqda çox sağ olun, var olun. Həmişə belə verilişlərdə elə iştirak edəsiniz deyirik. Və yekunda bizim verilişin sponsorları haqqında da qısa bir məlumat verim. Ondan sonra ansamblın bir gözəl bir musiqisi ilə verilişimizə yekun vuraq. Mən fürsətdən istifadə edib Hüseyin Studiyasının da bütün kollektivinə dərin təşəkkürümü bildirirəm və baş sponsor Alsu Mol Ticarət Mərkəzinin rəhbərliyinə dərin təşəkkür edirik. Hacı Faiq qardaşımız çox sağ ol, var ol deyirik. Əlbəttə ki, bilənlər bilir, bilməyənlər də bilsin deyirik. Ağdam, Ağcabədi yolunun üstündə, Şərəfxanlı kənd ərazisində orta məktəblə üzbə-üz gözəl bir məkanda yerləşən 3 mərtəbəli ticarət mərkəzinin rəhbərliyi, Alsımol Ticarət Mərkəzinin rəhbərliyi Hacı Faiq qardaşımız da çox sağ ol, var ol deyirik. Və növbəti sponsorumuz haqqında deyim, bizim verilişdə belə bir çəkiliş üçün, şərait yaratdığı üçün Ağcabədi rayon Kəhrizli kənd ərazisində yerləşən Ay İşığı Ailəvi İstirahət Mərkəzinin rəhbərliyinə dərin təşəkkür edirik. Anar qardaşımız xüsusilə çox sağ ol, var ol deyirik, dəyərli qardaşımız. Çox sağ olun, var olun deyirik və biz sizdən sağollaşırıq. Ansambldan gözəl bir ifa gəlsin. Ansamblın gözəl ifası sədası altında biz Gələn görüşlərə dək deyirik izləyicilərimizə. Gecəniz xeyrə qalsın. Gecəniz xeyrə qalsın.